ana şəhidini qurbatdan salmır, əksinə şəhidinin iki şəhidi çıxmış bir evin real vəziyyətini göstərir. Kanalımıza müraciət edən Laçın rayon sakini Sədaqət Şahvələdova bildirir ki, onun yoldaşının qardaşı 1-ci Qarabağ müharibəsində, oğlu isə vətən müharibəsində şəhidli zirvəsinə ucalıb. O, əlavə edir ki, şəhidimizin atası xəstədir. Ailə kirayə evdə çox ağır durumda yaşayır. Evin taxta döşəməsi yoxdur. Torpağın üzərinə salafan çəkib, üzərindən xalça səriblər. Evdə nə uşaqların, nə də böyüklərin yaşaması üçün əlverişli şərait yoxdur. Şəhidimizin atası və əmimiz həm oğlu şəhiddir, həm də qardaşı şəhiddir. Bax, belə bir vəziyyətdə ev söyüxdür, söyüx divarlar, yer torpaqdır. Zəhmət olmasa. Baxın. Bax, belə bir sıçanla, itlə, pişiklə, ilanla gecələr. Baxın, gördüyünüz iki kravatdır. Kravatlar köhnə, ananın əyin başı, uşaqların əyin başı, nimdaş, köhnə paltarlardır. Evin vəziyyətini görürsünüz, doğrudan da bura yaşamaq üçün heç cür qəbul etmək olmur. Və əziz anamız iki şəhid verib. Mən ötən videomda Laçın rayonu icra hakimiyyətinə və digər qurumlardan xahiş elədim ki, gəlin ailənin vəziyyətinə baxın. Mən müraciətimdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ailəyə iki dənə inək göndərdi. Buzov göndərdi. Yəni, mən 1500 manatlıq belə dəyərində bir ev. Amma adam özü yaşamağa yeri yoxdursa, buzovu neyinir? Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyi və aidiyyatı qurumlara müraciət edir. Ailə onlara ev verilməsini və yardım edilməsini xahiş edir. Mən buradan müraciət edirəm Laçın rayon icra hakimiyyətinin başçısına. Mən buradan müraciət edirəm biznesimin deputatı Laçının, biznesimin deputatı Mahir Abbaszadəyə. Mən buradan müraciət edirəm özünü Laçının axsaqqalı kimi təqdim edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcova. Eyibdir, bir rayonu təmsil edirsiniz. Belə bir vəziyyətdə şəhid anası yaşamaz. Mən burada müraciət edirəm həmçinin Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə. Baxın, görün, bunlar necə bir vəziyyətdə yaşayırlar. Soyuq, bu ev kiradır. Hətta bu evə 40 manat kiraya ödür. Qaza borcu var, işığa borcu var. Və gəlib kəsirlər. Ayıbdır. Yəni sizin hər biriniz özünüzə Bakıda Novostroyka dikib satan adamlarsınız. Laçının icra başçısı deyir, mən onu təqdir etmişəm. Mən demişəm, Fərarədir. Bəli, sosial şəbəkələrdə məlumat yayılıb ki, Aqil Nəzəri Fərarədir. Anket məlumat. Laçının icra başçısı Aqil Nəzəri milyonçudur. Böyük imkanları var. Biznesmendir. Biz yaxşı, nə olar, utanmırsam. Gərək bunu biz çəkək, gərək bunu biz göstərək. Gərək bunu prezident görsün, gərək bunu Mehriban xanım görsün. Ondan sonra tapşırıq versin. Biz o zaman siz nəyə baxırsınız? Nə olardı, cənab başçı, sənin 200 manatın yox idi bunlara, bir kirayə ev tutasan. Nə olardı, cənab başçı, sizin 200 manatınız yox idi. Bəlkə də çörəyə nisiyə alırsınız. Bəlkə də o zapravqalarınız, o firmalarınız doğrudan da sizin deyil. Zakir Fərəcovlu, sizin adınızı elə bilə rəsmiləşdirir. Ola bilə. Nə olardı, heç olmasa bir xidməti telefonunuzdan götürüb Sahil Babayevə müraciət edib, bu ailəyə bir evlə təmin eləmək üçün xarş eləmək demək çətin idi. Ona da imkanınız yoxdur. Şəhiddir, iki şəhidi var. Biri birinci Qarabağ savaşında, biri ikinci Qarabağ savaşında qeyd etdiyim kimi şəhid vermiş ana bu vəziyyətdə yaşamalıdır. Heç ayıb deyil mi? Xəstənin əlində qalıb. Baxın, baxın bu yaşayışa. Baxın, baxın, plastin əvəzinə, atmana baxın. Bax, belə şəraitdə insan mı yaşayar? Zakir Fərəcov, Mahir Abbaszadə, ay biznesmenlər. Ayıbdır, sizin adınıza ayıbdır. Hansıdasan sən, seçkilərdə bunun əvəzinə səs toplayıb, qalibinin adından səs alıb, gedib deputat kimi oturmuşsan, mandat almışsan. Nə olar mı, Mahir Abbaszadə, o burada məcburi köçkünən Sosial İnkişaf Fondunun prezidentisən. Sədirisən, rəhbərisən, Rövşən Rızayevə çıxıb
xahiş edib buna üç otaqlı ev almaq çətindirmi? Ayıb deyilmi? Heç mi vicdanınız yoxdur sizin? Heç mi düşünmürsünüz ki, məhz bu ananın gözü yaşlı qalıbdır? Bu ananın balasını itirib. Keçən dəfə dediyim kimi, icra hakimiyyətindən deyiblər ki, Xeyyam Şehrisiz, şəhidinizi urbatsız eləməyib. Ananın oğlu maxişdir, təzə girmişdir. Ayda 1000 manat maaşını alacaqdı, anasına da günahlayacaqdı. İndi şəhid olubdur. Vətən sağ olsun, dövlətimiz sağ olsun, xalqımız sağ olsun. Verib də ana verib, bir evdən iki şəhid verib. Bəs biz bu anaya nə veririk? Bəs biz bu atıya nə veririk? Bəs bu körpələrə nə veririk? Ayıb deyilmi? Bəs şəhid? İki, bir evdən iki oğlan, iki igid, iki qəhrəman. Bu ananı, bu atanı, bu balaları bizə əmanət edib şəhid olub. Bəs biz beləmi vicdansızıq onların əmanətinə bu cür münasibət göstəririk? Biz beləmi vicdansızıq? Mən keçin dəfə icra bakçından tələb edərdim. Gəl bu ananı yanına. Gəlmədi. Qəbul eləmədi. Getdi. Ana, ata, oğlu getdi. Ata gedib icra kimidir. Qəbul etməyib. Qardaş, imkan verin heç olmasa o bir qəhrəmanın qan axıtdığı torpaqda qanı qurusun. Ondan sonra hörmətsizlik. Yaxşı, başa düşdü, virusdur, koronavirusdur, xəstəlik var. Qəbul eləmirsiniz. Onlayn-da mı qəbul olmaz? WhatsApp-dan görüntülü də mi yığıb bir baxmaq olmaz mı? Siz nə qədər bu ölkənin prezidenti sizə deməlidir, DTX əlində qandal sizə həbs eləməlidir, siz ağıllanasınız. Çox çətindirmi? Çox mu insan? Mən söz tapa bilmirəm. Bəzən emosional olan şəhid mövzusunda çox çətin olur mənim üçün. Bəzən özümü itirirəm, ağzıma gələn bir də sərt tənqidə keçirəm. Amma ayıbdır, valla mən söz tapa bilmirəm. Utanın, xəcalət çəkin. Mən Zakir Fərəcova, mən Laçının deputatı Mahir Abbas Zatiyə, mən Laçının icra batısı Aqil Nəzəriyə müraciət edirəm. Bu da olmasın sənin firmanın bir 20 qoyunu. Bunlara bir günahla. Bu da necə deyim, bunlara bir dəstək durun. Bunlara bir yardım eləyin. Gəlin ananın biz çayını için. Ne belə laqeysiz, ne belə övgeysiz. Bəlkə sizin qohumlarınıza bu ananın oğlu, qaynı, bu evdən şəhid olmuş o iki qəhrəman güllə atıbdır. Ona görə küskünsünüz, ona görə bu anaya qəzəblisiniz. Yoxsa nədir bəhanəniz? Niyə bu sosial şəbəkələrdə yayılmalıdır, niyə çəkilməlidir, necə olur? Sən taxta körpüdən bura gələ bilmirsən. 10 metr yolu, mən Bərdədən vurub bu ailənin yanına gəlirəm. Artıq ikinci çəkilişimi eləyirəm. Mən dəyərli dostlarımızdan, mən dəyərli iş adamlarından kömək istəyirəm bu ailə üçün. Dəstək olağım, dayaq olağım. Ay, insan deyə bu, yaşamır. Vallahi yaşamır. Dərmanlarını ala bilmir, müalicəsini elətdirə bilmir. Uşaqlara istədiyi paltarı belə ala bilmir. Vicdanıma and olsun ki, and olsun vicdanıma ki, nə var odur. Qəfil gəlmişəm, gəlib çəkirəm. Belə ailəm olar, belə yaşayışım olar, belə dolanışıqım olar. Görəsən, bu video yayınlanan sonra, əgər Aqil Nəzərli, Mahir Abbas Sadə, Zakir Fərəcov bu ailəyə dəstək dursa, mən söz verəm, mən gəlib onu da çəkib 100 dəfə onlara təşəkkür edəcəm. Yetər ki, siz bir göstərin özünüzü.